Abşeron rayonunda 2 fevral Gənclər Günü ilə bağlı ümumrayon tədbiri keçirildi. Tədbirdə rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova, fəal gənclər və bir sıra idarə müəssisə rəhbərləri iştirak etdilər. Əvvəlcə Heydər Əliyev mərkəzində ümummilli liderin büstü ziyarət edildi. Önünə gül dəstələri düzüldü, ruhuna hörmət və ehtiram bildirildi. Toplantıda Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova çıxış edərək bildirdi ki, gənclərin öz bilik və bacarıqlarının, təbii potensialının effektli reallaşdırılması, cəmiyyətdə layiqli yer tutmasını təmin edən şəraitin yaradılması məqsədi ilə dövlət tərəfindən müəyyən edilmiş prioritetlər və tədbirlər uğurla həyata keçirilir. Gənclərin hərtərəfli inkişafı ölkənin sosial-iqtisadi, elmi və mədəni inkişafı ilə sıx əlaqədədir. Onun qlobal rəqabətə davamlığının, milli təhlükəsizliyinin vacib şərtlərindəndir. Yeni nəslin inkişafının əsas vasitəsi gənclərin dövlətin və cəmiyyətin sosial-iqtisadi, ictimai-siyasi və mədəni həyatında iştirakinin təmin edilməsidir. Bu mənada Abşeronda da dövlət gənclər siyasəti öz bəhrəsini verir. Abşeron gəncləri rayonun və ölkənin ictimai-siyasi həyatında fəal iştirak edir, idman yarışları mühüm nailiyyətlər qazanır. İcra başçısı qeyd etdi ki, rayonda gənclərin mənəvi əxlaqı tərbiyəsi və mədəni həyatda iştirakı tam təmin edilib. İstedadlı gənclərin üzə çıxması məqsədi ilə silsilə tədbirlər planı həyata keçirilir. Gənclərin sağlamlığının qorunması və fiziki inkişafı, eləcə də gənclərin məşğulluğunun təmin edilməsi də diqqət mərkəzindədir. Prezident İlham Əliyev tərəfindən imzalanan Azərbaycan Gəncliyi Dövlət Proqramı Abşeron rayonunda uğurla icra edilib. Gənc nəslin vətənə məhəbbət, Azərbaycan xalqının tarixinə, mədəni irsinə, dövlət dilinə və rəmzlərinə, milli mənəvi dəyərlərinə hörmət ruhunda tərbiyə olunması mühüm əhəmiyyət kəsb edir. Tədbirdə rayonun ictimai-siyasi həyatında fəal iştirakına görə 65 gəncə fəxri fərman təqdim edildi. Maraqlı konsert proqramı tədbir iştirakçılarında bayram əhval-ruhiyyəsi yaratdı. Təkin Əliyeva, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.